Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan Prezidenti Frans 24 telekanalına müsahibəsində Sərhədsiz Reportyorlar Təşkilatını qərəzli və Azərbaycana qarşı ədalətsiz münasibət göstərməkdə ittiham etmişdi. Sərhədsiz Reportyorlar Təşkilatının Prezident İlham Əliyevə cavabı özünü çox gözlətmədi. Təşkilatın rəhbəri Christopher Deluar Azərbaycan Prezidenti İlham Əliyevin təşkilatın ünvanına səsləndirdiyi tənqidləri qəbul etmədiyini bildirib və bununla bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, Dünya Mətbuat Azadlığı reytingində Azərbaycan 180 ölkə arasında 167-ci yeri tutur. Aparıcı müstəqil xəbər saytlarına giriş bloklanıb. Mühüm kütləvi informasiya vasitələrinin əksəriyyəti susmaq və ya xaricə köçmək məcburiyyətində qalıb. Ölkədə qalan az sayda müstəqil jurnalistlər istənilən vaxt həbsxanaya düşmək riski ilə üzləşirlər. Deluar bildirib ki, 2005-ci ildə yüksək səviyyədə korrupsiyanı araşdıran jurnalist Elmar Hüseynovun qətlində əsas şübhəli bilinən şəxslər hələ də azadlıqdadır. Hakimiyyət 40 jurnalisti izləmək üçün Pegasus Cəsus proqramından istifadə edib. Belə olan halda sərhədsiz reportyorların mövqeyini ədalətsiz hesab etmək olarmı, deyə bəyanatda qeyd edilir. Soçidə təşkil olunan Erdoğan-Putin görüşü bitdi. Ancaq görüşdən sonra prezidentlərin nə birgə mətbuat konferansı keçirildi, nə də birgə bəyanatla çıxış etdilər. Görüş demək olar ki, mətbuata qapalı keçdi. Lakin Rəcəb Tayyib Erdoğan öz təyyarəsində jurnalistlərin suallarını cavablandırdı. Zəngəzur dəhlizi ilə bağlı jurnalistlərin sualına cavab verən prezident bildirib ki, Zəngəzur dəhlizi bütün bölgə üçün vacib fürsət olacaq. O deyib ki, ərazidə reallaşdırılacaq şose və dəmir yolu xətləri bölgədəki bütün ölkələr üçün ticari və iqtisadi fürsətlər yaradacaq. Azərbaycan isə bu dəhliz üçün geniş miqyaslı işlər görür. Prezident Ermənistan tərəfinin də öhdəliklərini yerinə yetirilməli olduğunu vurğulayıb. Türkiyə prezidenti Soçidə Vladimir Putinlə Qarabağ məsələsi ətrafında da müzakirələr apardıqlarını bildirib. Jurnalistlərin 3+3 platforması müzakirə olunumu sualına cavab verən prezident isə Putinin buna hər zaman hazır olduğunu deyib. Türkiyə prezidentinin mətbuat katibi İbrahim Kalın, Erdoğanın işğaldan azad olunan Füzuli şəhərində açılacaq aeroportun açılışında iştirak etmək üçün Azərbaycana səfər edəcəyini bildirib. Füzuli aeroportunun rəsmi açılışının isə qışa qədər ediləcəyi gözlənilir. Azərbaycan Nəşriyyatının baş direktoru Ağabəy Əsgər vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Xatırladaq ki, Ağabəy Əsgərov 2005-ci ildən Azərbaycan Nəşriyyatının baş direktoru vəzifəsində işləyib. Milli Məclisin sabiq deputatı həbsdə olan Rafael Cəbrayılov vəfat edib, bu barədə onun yaxınları məlumat verib. Məlumata görə o, koronavirusdan dünyasını dəyişib. Müalicə olunduğu yeni klinikadan verilən məlumata görə Rafael Cəbrayılov xəstəxanaya gətirilərkən vəziyyəti ağır olub. Həkimlərin ciddi səylərinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Penitensiar xidmət Rafael Cəbrayılovun ölümü ilə bağlı məlumat yayıb. Məlumatda deyilir ki, vəzifə cinayətinə və dələduzluq əməllərinə görə cinayət məsuliyyətinə cəlb olunan Milli Məclisin sabiq üzvü Cəbrayılov Rafael Kamiloğlu sentyabrın 30-da müalicə aldığı xəstəxanada vəfat edib. Bakı Ağır Cinayətlər Məhkəməsində haqqında işinə baxılan Rəfail Cəbrayılovun hüquqlarını müdafiə edən vəkili koronavirus infeksiyasına yoluxduğu üçün məhkəmə təxirə salınmışdı. Bundan sonra Rəfail Cəbrayılovdan COVID-19 infeksiyasına qarşı test nümunələri götürülüb və nəticəsi pozitiv çıxmışdı. Cəza çəkmə müəssisələrində könüllü olaraq aparılan kütləvi vaksinasiyadan qəti imtina edən 1958-ci il təvəllüdlü xroniki şəkərli diabetin kəskinləşməsi
xəstəxanasından və arterial hipertoniyadan əziyyət çəkən Rafael Cəbrayılov müvafiq müalicə tədbirlərinə cəlb olunub, lakin xroniki xəstəlikləri ilə əlaqədar təhlükəli risk qrupuna daxil olması nəzərə alınaraq sentyabrın 28-də o müalicəsini davam etdirmək üçün yeni klinika xəstəxanasına yerləşdirilib. Aparılan müalicə tədbirlərinə baxmayaraq Rafael Cəbrayılov vəfat edib deyə PTSR xidmətdən bildiriblər. Daha bir qadın qətli. Bu dəfə qətli törədən sadə Siravi vətəndaşı yox, Azərbaycan polisi oldu. O, öz həyat yoldaşını güllələdi. Hadisə bugün səhər saat 9 radələrində Nizami rayon polis idarəsində baş verdi. Nizami rayon polis idarəsinin postpatrol xidmətinin əməkdaşı polis nəfəri İsmail Məmmədov xidmətdə olarkən həyat yoldaşı xanım Məmmədovanın ailə münaqişəsi zəminində ondan 24-cü polis bölməsinə şikayətə gəldiyi barədə məlumat alıb. O, dərhal şöbəyə gəlib və üzərində olan xidməti silahdan atəş açaraq həyat yoldaşını qətlə yetirib. Baş vermiş qətillə bağlı müəyyən təfərrüatlar ortaya çıxıb. Belə ki, qətlə yetirilən xanım Məmmədova 26 yaşında olub və onların 2 az yaşlı uşağı olub. Polis şöbəsinə gələn xanım Məmmədova polislərə həyat yoldaşı tərəfindən tez-tez döyüldüyünü bildirib. Şöbədə izahat yazarkən xanım Məmmədovanın həyat yoldaşı polis nəfəri İsmail Məmmədov tədqiqatçının otağına daxil olub və bu zaman ər-arvad arasında mübahisə düşüb. Daha sonra İsmail Məmmədov üzərindəki tabel silahı ilə arvadına ard-arda atəş açmağa başlayıb. Bədəninin müxtəlif nahiyələrində 6 güllə yarası alan qadın yerindəcə keçinib. Qətli törədən İsmail Məmmədov polisə təslim olub. Qətlə yetirilən xanım Məmmədovanın xalası Nəsibə Məmmədova deyir ki, İsmail çox qısqanc biri olub. Bacısı qızını heç onlarla əlaqə saxlamağa belə icazə vermirmiş. Xalanın sözlərinə görə xanım Məmmədova Bakı Dövlət Universitetinin Riyaziyyat Fakültəsini bitirib və onlar ikinci kursdan tanış olublar. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsi xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb. Ermənistanın sabiq müdafiə naziri həbs oluna bilər. Sputnik Ermənistanın verdiyi məlumata görə, ordu üçün silah sursatın alınması zamanı yol verilən pozuntular səbəbindən Ermənistanın sabiq müdafiə naziri David Tonayana cinayət işi açılıb. Sabiq müdafiə naziri ilə yanaşı patron David ləqəbi ilə tanınan silah alverçisi David Galstyan da saxlanılıb. Onlar bir yerdə təxminən 4,6 milyon dollar mənimsəmədə, ictimai təhlükə törədən fəaliyyətdə və saxtakarlıqda şübhəli bilinirlər. Məhkəməyə onların həbs edilməsi ilə bağlı ərizə təqdim olunub. David Tonayan 2018-ci ilin mayından 2020-ci ilin 20 noyabrına kimi Ermənistanın müdafiə naziri olub. O, Ermənistanın məğlubiyyəti ilə nəticələnən müharibə dövründə müdafiə qurumunun başında yer alıb. Müharibə başa çatdıqdan sonra Tonayan da daxil olmaqla Ermənistan hökumətinin bir çox üzvləri vəzifəsindən istifa veriblər. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə oktyabrın 1-də Bakıda və Abşeron yarımadasında arabir yağış yağacaq. Gündüz əsasən yağmursuz keçəcək. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-15, gündüz 16-18 dərəcə isti. Bakıda gecə 13-15, gündüz 16-18 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunundan 770 mm civə sütunadək yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Tibbi meteoroloji proqnozu gəlincə isə Abşeron yarımadasında tutqun və rütubətli hava şəraiti gözlənilir ki, bu da mütəxəssis insanlarda narahatlıq hissi yaradacaq. Azərbaycanın rayonlarında arabir yağış yağacaq, bəzi yerlərdə leysan xarakterli olacaq, dağlıq ərazilərdə qar yağacağı gözlənilir, səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-15, gündüz 16-19 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.